Ukrayna-Rusya müharibəsində baxaq. Orada da, məsələn, Putin sonradan elan bəyanat bildirdi və dedi ki, bununla bağlı əlimizdə sənədlər də var idi. Türkiyədə əslində Ukrayna-Rusya münasibətləri düzəlirdi, amma buna İngiltərə mane oldu. Və digər məsələlərdə, ümumiyyətlə, son münaqişələrdə baxanda, daha çox Türkiyənin ümumiyyətlə bu ateşkəslə bağlı proseslərin dayandırılması ilə bağlı təkliflər daha çox olur. Və elə bu da əslində qalsa İsrail-Həmas məsələsində də Türkiyənin çox rol oynamağa çalışır. Və məsələn, hətta əsirlərin dəyişdirilməsi prosesi, ümumiyyətlə döyüşlərin dayandırılması ilə bağlı Türkiyənin çox ciddi çağırışları var və bununla bağlı fəaliyyəti də var. Və hətta xüsusilə Qətər üzərindən Türkiyə addımlar atır və indi də Misir üzərindən, düzdür, Misirlə zamanında Türkiyənin münasibətləri çox pis idi. İndi Misirlə Türkiyə münasibətlərində bir istiləşmə gedir, Sisi ilə Ərdoğan arasında münasibətlərdə bir istiləşmə gedir. Amerika bunu qaçırmaq istəmir. Amerika istəyir ki, yəni əgər regionda söz sahibi olacaqsa, əgər regionda qala biləcəksə, mütləq şəkildə ən azından nəyinsə qərarını Amerika verməlidir. Və Amerika istəyir ki, əslində, yeri gəlmişkən, Amerikanın ən böyük səhvlərindən biri o oldu ki, zamanında BMT-nin Təhlükəsizlik Şurasına çıxanda və bu ateşkəs məsələsi ilə bağlı çıxanda Amerika buna qarşı çıxmışdı. Amma indi Amerika səhv elədiyini anlayır və ona görə də indiki zamanda məcburdur ki, bu məsələni dayandırsın, bu məsələni yekunlaşdırsın. Və çox maraqlıdır ki, məsəl üçün, Amerikada, məsələn, Respublikaçılar İsrailə daha yaxındır və Trump daimi olaraq ilk gündən Netanyahunu dəstəkləyir. Amma İsrailə yardımı, məhz Respublika